Mənim alın hissəmdə balaca bir şiş əmələ gəldi. Mən rayonun xəstəxananın birinə getdim həkimə. Həkim bana dedi ki, yüngül bir şeydir. Mənə müalicə elədi bir 10 günlük. Gördüm bir xeyri düşmədi. Amma burnumdan qan qırıntıları gəlirdi. Sonra qohumum yönləndirdi bu Respublika Diaqnostika Mərkəzinə. Biopsiya nəticəsi olaraq alın nahiyəsində bədxəstəlik törənmə şəffaf hüceyrəli kanser izləndi. Lakin bu kanser alın nahiyəsinə xas deyil, daha çox böyrək toxumasına xas olduğu üçün uroloqlarla konsultasiya apardıq. Nadir hallarda olan belə bir nəticə gəldi ki, bu böyrək xərçənginin metastazıdır. Əməliyyatımız 2 mərhələdən ibarət idi. Birinci mərhələ Elxan doktor frontal sinusda olan törəməni götürdü və oranın plastik və rekonstruktiv işlərini gördü. İkinci mərhələ isə laparoskopik, yəni qapalı yolla biz böyrəyi götürdük. Yaraları tamamilə sağalıbdır. Heç bir əməliyyat izləri yoxdur. Sanki xəstənin özü deyir ki, elə bil mən heç əməliyyat olmamışam. Hal-hazırda özümü yaxşı hiss edirəm. Respublika Diaqnostika Mərkəzinə öz minnətdarımı bildirirəm, onun bütün heyətinə.